Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bugün sizinlə milli geyimdə gəlinciyi paylaşacağım. Onda deyim ki, daha öncə də milli geyimlərdən gəlinciyi hazırlamışdım. Bu dəfə başqa modeldə hazırladım və əlində bir xonçası da var. Xonçanın hazırlanmasını da videomuzda qeyd eləyəcəm. Və onda deyim ki, mən seramik xəmirdən hazırladım. İstəsəniz, sadə formada özünüz seramik gil hazırlayıb, belə xonça hazırlaya bilərsiniz. İlk öncə bizə bir gəlinci lazımdır və bu dəfə geyim seçimində müxtəlif rənglərə üstünlük verdim. Hər zaman çalışıram ki, məxmər, atlas və tülü bir-birinə yaxın tonlar olsun. Məsələn, yaşıldırsa, ətək hissəni yaşıl məxmərdən, üst hissəni atlasdan istifadə edirəm. Bundan öncə də paylaşmışam. Bu dəfə tamamilə müxtəlif rənglərə üstünlük verdim. Ölçüləri qeyd eləyə bilmirəm. Çünki bəzən gəlinciyə görə ölçü dəyişə bilir. Ona görə ən yaxşısı əlinizdəki gəlinciyə uyğun hissə-hissə geyimləri kəsməkdir. Və alt hissəsini hər zaman kardondan hazırlayırdım konus formasında. Bu dəfə sadəcə kardon bordan istifadə elədim. Bacardığım qədər videolarımda hər dəfə müxtəlif modelləri sınamağa çalışıram ki, siz özünüzə ən uyğunun, ən yararlısını tapıb hazırlaya biləsiniz mənimlə bir yerdə. Bel hissəsini adi formada büzdüm, amma hər ehtimala qarşı ara hissələrdən kley də vurdum. Daha sonra əlimdə belə qış parçası var, qalın materialdır. Üzəri özündən biser işləməli. Ondan ətək hissənin üzərinə əlavə ətək kimi hazırlayacağım. Biraz qısa, yəni çuxa formasında. İstəsəniz ətəyi sadə formada da saxlaya bilərsiniz. Və parçam diftilənməyən, ipliyi sökülməyən olduğuna görə ətək hissəni belə formalı kəstim ki, daha səliqəli görünsün, daha maraqlı görünsün. İstəsəniz düz saxlaya bilərsiniz, yaxud da ətək hissəyə milli kant da yapışdıra bilərsiniz. Yenə eyni qayda ilə bel hissəni büzdüm, bunu da geyindiririk. Onu da qeyd edeyim ki, mən bu qolları çıxardacağım. Çünki əl hissənin duruşu xonçanı tutmağa uyğun deyil. Ona görə onları sonra yan tərəfdən yapışdıracağım. Yaxa hissəyə də ətəkdə istifadə elədiyim parçadan yapışdırıram. İstəsəniz qızılı tonda başqa parçada yapışdırmaq olar. Dəst görüntüsü üçün çalışın parçalar nə qədər rəngarəng də olsa, eyni parçalardan müxtəlif hissələrdə istifadə eləyəsiniz ki, tamamlansın. Daha sonra qol hissənin uzatmaq üçün əlavə kardondan və yaxud kağızdan istifadə edə bilərsiniz. Gördüyünüz kimi əllər bu formadadır. Yəni xonçanın tam yan tərəfindən tutacaq formada yapışdırdım. Və qol hissəmiz üçün yenə parçadan, eyni yaşıl parçadan kəsirəm. Yapışdırıram, amma kley sona qədər vurmadım. Qolun yuxarı hissəsinə asanlıqla yapışdıra bilmək üçün yarıya qədər tikirəm. Yuxarı hissəni yapışdırmadığıma görə çin hissəsi bu formada olur və bir az içəri qatlayıb yapışdıranda yaxadakı gödəkçə hissə, yəni qol hissənin əlavə artıq qalan yaxadakı hissə gödəkçəyə bənziyir. Ona görə də axıra qədər qolu yapışdırmadım. İstəsəniz, sona qədər yapışdırıb ayrıca gödəkçə tikə bilərsiniz. Saçları kəsirəm ki, qara rəngdə hazırlayacağım. İstəsəniz, boyamaq da olar. Bel hissəyə belə milli kantım var. Milli kant yapışdıracağım. Forması fərqi yoxdur. Onu da qeyd eləmək istəyirəm. İzləyicilərim çox vaxt soruşur, bu milli kant hardan almaq olar, neçəyədir. Düzün desəm, qiymətini belə unutmuşam. Çünki artıq uzun illərdir istifadə edirəm və alanda çoxaldığım üçün son zamanlar almamışam. Qiymət dəqiq deyə bilmirəm. Ona görə də çalışacağım inşallah buna aid sırf milli geyimlər, kantlar, yenə əlavə material videosu çəkim.
Qol hissə üçün əlavə arqanza tüldən istifadə eləyəcəm. Pərdə tülüdür. Üzərindəki kiçik hissə naxışlar xoşuma gəldiyi üçün qol hissədə istifadə elədim. İstəsəniz yaşıl rəngdə istifadə edə bilərsiniz. Amma dediyim kimi bu dəfə biraz rəngləri bir-birinə yaxın da olsa müxtəlif forma seçdim. Çünki ağ rəng elədi ki, bütün rənglərlə çox gözəl uyumludur. Və qol hissələrə də yenə milli kant yapışdıracağım. Geyimimiz hələ ki bu qədər. Daha sonra saç üçün toxuma sapından istifadə eləyəcəm. İstəsəniz hörə bilərsiniz. Bundan öncəki videomda gəlincikdə saçı hörgə eləmişdim. Bu dəfə sadə formada yapışdıracağım. Orta hissədən düyünləyirəm ki, həm iplər sökülməsin, eyni zamanda həmin düyün hissədən saçın arxasına yapışdıracağım. Mən əlavə olaraq şal kimi bağlayacağım. Daha sonra üzərinə araqçın yapışdıracağım. Siz istəsəniz ikisindən birini edə bilərsiniz. Yəni ya təkcə şal bağlaya bilərsiniz, yenə çox gözəl görünür və yaxud da təkcə araqçın yapışdıra bilərsiniz. Hər ikisi gözəl görünür. Bu modelimizdə mən həm şaldan, həm araqçından istifadə elədim. Bu hissəyə araqçın yapışdıracağım üçün, yəni həm saç yapışdırmadım, çox qalın olmasın, həm də şalı yerləşdirmədim. Şalı belə yarımçıq da bağlayanda çox gözəl görünür. Tüldə çox kley istifadə eləmək istəmirəm, çünki görünür. Ona görə də sapla tikdim. Və saçın uclarını düyünləyib, sadəcə burub yapışdıracağım. İstəsəniz hörə də bilərsiniz. Bu formada gəlinciyimiz hazırdır. Son işlər qaldı. Araqçınımızı hazırlayırıq. 1,5-2 cm-lik kağız kifayətdir. Adi biraz qalın kardon kağızdır. Yəni kardon da olmasın ki, bükülmür. Üzərinə qırmızı rəng seçdim. İstəsəniz, yəni əlavə rəngə müraciət eləmək istəmirsinizsə, elə yaşıl rəngdə ətək hissədə olan və yaxud da qızılı rəngdən istifadə eləyə bilərsiniz. Yəni geyim hissədəki hər hansı parçadan da istifadə eləmək olar. Mən biraz da rəngarəng olması üçün araqçını qırmızı rəng seçdim və arqanza tülüm də bu formada qırmızı rəngdədir. Daha doğrusu zoğalı rəngdir, tam qırmızı da deyil. İlk öncə tülümü yapışdırıram. Əlinizlə qat-qat formada yapışdırmağa çalışın. Araqçınımızı da yapışdırandan sonra və xonçamızı gəlinciyimizin əlinə yapışdıracağım. Qısa olaraq xonçanın da hazırlanmasını göstərirəm. Bu milli atributlarımızı, suvenirlərimizi mən öncəki videomuzda girxəmirdən hazırlanmasını göstərmişdim. Və girxəmiri hər zaman qeyd eləyirəm. Trendyol'dan sifariş etmişdim. Bəzi izləyicilərim yazdı ki, artıq o linkdə çatdırılma mövcud deyil, ola bilər. Bəzi
Yani materyalları çatdırmırlar Azərbaycana. Burada satışı var mı? Yəqin ki olar, amma mən hələ ki maraqlanmamışam. Yəni belə deyim, hazır formada sifariş etdiyimə görə satışı ilə maraqlanmamışam. Amma nə vaxt tapsam, inşallah kanalımıza videosunu yerləşdirəcəm ki, hansı mağazadır, hardan əldə elədim. Amma özünüz heç cür əldə eləyə bilmirsinizsə, tapa bilmirsinizsə, seramik xəmiri özünüz evdə çox rahat hazırlaya bilərsiniz. Seramik xəmirin hazırlanması da kanalımızda var. Yəni belə deyim, sadəcə duru yağ, yəni bebe yağı deyirlər. Johnson's Baby də olar, adi kamfra yağı da olar. Mən hətta vazelin yağından istifadə edirəm. Çox gözəl olur. Qarğıdalı nişastası yaxud kartof nişastası və sizə lazımdır kağız kley. Yəni belə deyim, marketlərdə sadəcə kağız kley, amma sulu şəffaf rəngdə deyil, ağ rəngdə, emulsiyaya oxşuyur. O üçünün üç ərzaq lazımdır: kley, nişasta və yağ. Çox sadə hazırlanıb çətin gəlməsin sizə. Bir dəfə hazırlasanız, istədiyiniz qədər kiçik miniatürlər hazırlaya bilərsiniz. Və izləyicilərim soruşurdu, quruma çatlama olur mu? Xeyr, olmur. Nə bu gil xəmirində, nə özüm hazırladığım seramik xəmirdə heç bir çatlama, quruma olmadı. Quruduqdan sonra 2-3 yıl saxladım. Çox gözəl bir vəziyyətdə qaldı. Xonçamızdakı ara boşluqları doldurmaq üçün rəngli muncuqlardan istifadə edə bilərsiniz və seramik xəmirdən, daha doğrusu gildən belə kiçik qəhvəyi rəngdə ləpəyə bənzər badamlar hazırlamışam. Bunu badam kimi də, püstə, innab kimi də tanımaq olar. Yəni müxtəlif formada rəngləyə bilərsiniz. Kiçik olduğuna görə dəqiq forma vacib deyil. Şamları isə mən adi çöp şişlərdən, baş hissəsindən istifadə edib hazırlayacağım. Sadəcə rəngləyib xonçaya yerləşdirsəniz, çox gözəl şama bənzəyir. Mən bu şamı hissə boyayacağım. Əvvəlcə uç hissəsini boyayıb xonçamıza kleyləyirəm. Daha sonra bu formada, düzünü desəm, qurumağını gözləməyə belə vaxt yox idi. Yəni çox Novruz səbəti var, sırada çox miniatür var. İstəyirəm hamısını sizinlə bölüşüm. Və yumurtaları yalnız mən şəffaf dırnaq boyasına boyamamışdım. Yəni vernik deyək, üzərinə vernikləməmişdim. Ona görə parlaq olması üçün son olaraq yumurtaları, əlavə kənar hissələri də boyadıqdan sonra xonçamızın son halı bu formadadır. İndi isə gəlinciyimizin əlinə yapışdıra bilərik. Kleyi bir bel hissəyə vurdum. Bir də əllərindən tutacaq şəkildə vurub uzun müddət saxlayın ki, tam yapışsın. Son olaraq istəyirəm gəlinciyə sırğa da yapışdırım. İstəsəniz sırğa yerləşdirməyə də bilərsiniz. Düşündüm daha gözəl olar. Ona görə də paltarın, geyimin rənginə uyğun yapışdırdım. Yoxdursa qızılı qaş da olar. Və bugünlük bu qədər. Bizi izlədiyiniz üçün təşəkkürlər. Sağ olun, növbəti videolarda görüşənə dək.